indiki şəraitdə internet dövründə nəyisə gizlətmək mümkün deyil. İnternet dövründə nəyisə gizlətmək mümkün deyil. Azərbaycan xalqı çox yaxşı bilir ki, bugün özünü müxalifət adlandıran bir dəstə müəyyən dövrdə hərəkətə keçirlər, fəallaşırlar, sonra da görəndə ki, mitinglərinə 1000 nəfərdən az adam gəlir, necə deyərlər, suyu süzülə-süzülə yenə çəkilirlər kənara. Şəraitdə internet dövründə nəyisə gizlətmək mümkün deyil.